3 ayda vəzifəli şəxs vətəndaşları aldadıb. Göyçay rayon Çaxırlı kənd sakinləri Ramin və Samir Əskərov qardaşları bildirirlər ki, təxminən 4 il bundan öncə Göyçay rayon İcra Hakimiyyətinin Arxitektura və Memarlıq Şöbəsinin əməkdaşı Şamxal Süleymanov onlardan 4000 manat pul alıb aldatmışdır. Şamxal Süleymanov kənd ərazisində sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq üçün torpaq sahəsi ayrılmasına görə onlardan 4000 manat pul almışdır. Ancaq bugünə qədər həmin torpağı dövlət reyestrində qeydiyyata aldıra bilmirlər. Şikayətçi bildirir ki, Şamxal Süleymanov hər dəfə düzələcək deyərək müxtəlif bəhanələr gətirib bizi aldadır. Vətəndaş mətbuat vasitəsilə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə, birinci vitse prezident Mehriban Əliyevaya, Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyevə, Korrupsiyaya qarşı mübarizə baş idarəsinə, Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədri Anar Quliyevə və İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Səbinə Əliyevaya müraciət edərək onlardan tədbir görülməsini xahiş edir. Ətraflı video süjetdə. Hər kəsi salamlayıram, hər vaxtınız xeyir olsun. Bu gördüyünüz torpaq ərazisi, yəni bu, üzr istəyirəm, çəkilişi apararaq, bu yerdən başlayır, bu yerə qədər. Burada xaç da çəkmişik, yerə torpaq tökdürmüşük. 4 il bundan qabaq Göyçay nümayəndəsi, yəni adını bilirik, başqa bilmirik heç bir, adı Şamxal. 4000 manat pul vermişik bu yerə. Bizim Çaxırı kəndində, Göyçay rayonu Çaxırı kəndində heç bir, yəni belə deyim də, mağazin, istirahat yeri, çay yeri, istirahat yeri, çay yeri, heç bir şey yoxdur. 4000 manat pul vermişik Şamxal müəllimə. Bizim pulumuzu alıb, yəni bu torpağın sənədini bizə verməyib, aldadaraq. 3 günə, 5 günə, 4 ildir bizi 3 gündən, 5 gündən, deyir, 3 günə, 5 günə düzüb verəcəm. Yəni aldadaraq bizi 4000 manat pulumuzu alıb. Gördüyünüz kimi heç bir sənədimiz yoxdur. Bu yerdə tikinti işlərimizi apara bilmirik. Xahiş edirəm bu işdən ciddi yanaşmaq. Öz şikayətimi bildirirəm baş prokuroruğa, korrupsiya idarəsinə, dövlət nümayəndələrinə. Bizə bir kömək əli uzadanlardır. Burada biz öz fəaliyyətimizi göstərərdik. Çox sağ olun.